Babasilin dərmanı tapıldı. Qardaş, mənə kömək elə, babasillə bağlı nə qədər dava dərman, mazlar, şamlar eləyirəm, amma heç nə təsir eləmir. Diqqətlə qulaq as. Götürürsən belə bir vanna. Suyu görsən biraz tökmüşəm, azdır. Suyun hündürlüyü nə qədər olmalıdır? Təxmini spitska korobkasını qoyuruq suya. Görürsünüz, azdır. Bu yenə də tökülməlidir. Təbii ki, bura isti su tökülür. Tökürük bu suyu. Qoyuruq. Bu, baxın, yenə də təxmini yarım çıxdı. Problem yoxdur, bəs eləyər. Bundan da biraz çox tökə bilərsiniz. Всё. Artıq məlum oldu qədəri. Götürürük. Betadin. Betadin bütün apteklərdə var. Tökürük suya. Bax, bu 120 mildir. Bu sizə bəs eləməlidir sağalmaq üçün. Tökürsünüz, bax, belə suya. Bax. Su qırmızı olana qədər, rəngin dəyişənə qədər tökün. Mən özüm də buna sağalmışam. Sonra bunu belə qarışdırırıq. Və burada 15-20 dəqiqə oturursunuz, su vannası eləyirsiniz. Bax, belə təxmini bu qutarana qədər eləyin. Bir dənə bu 120 mildən siz 6-7 dəfə, 8 dəfə eləməlisiniz. 6-7-8 dəfə eləməlisiniz. Üzrlü sayın da uşağın səsi gəldi, ona görə video saxlamışdım. Və siz bundan sağalmalısınız. Təbii ki, qəbizliyi varsa qəbizliyi aradan qaldırın. Gündə də 2 litr, 3 litr su içməlisiniz. Açıq havada gündə bir saat yarım yürüyüş eləməlisiniz. Yəni, siz necə? Siz əsas, bu sizi belə deyəndə böhrandan, vəziyyətdən çıxadacaq. Qanaxmaya da kömək eləyir. Babasil gül kimi çölə çıxıbsa fərqi yoxdur, onu yığacaq. Siz bir dənə mədə-bağırsaq sistemini isə özünüz qaydasına salmalısınız ki, bu bir dəfəlik qurtarasınız da bu bəladan. Bax belə, bütün Allah xəstələrə şəfa versin, yardım eləsin, özünüzdən müğayət olun.